Baş prokurorluq bu gün Xətai rayonunda törədilmiş qətillə bağlı məlumat yayıb. Sfera AS prokurorluğun mətbuat xidmətinə istinadən xəbər verir ki, ilkin olaraq hadisə intihar kimi qeydə alınıb. Fevralın 10-u saat 08 radələrində paytaxtın Xətai rayonu ərazisində 1977-ci il təvəllüdlü Solmaz Mansurovanın intihar etməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluq əməkdaşları tərəfindən aparılmış istintak tədbirləri nəticəsində hadisənin intihar deyil, qəsdən adam öldürmə olması aşkarlanıb. Belə ki, 2007-ci il təvəllüdlü S.A. həmin tarixdə anası Solmaz Mansurovanı yaşadıqları mənzildə qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanmaqla S.A. şübhəli şəxs qismində tutulub. İbtidai istintak davam etdirilir. Qeyd edək ki, yeniyetmə anasını qətlə yetirdikdən sonra hüquq mühafizə orqanlarına zəng edərək onun intihar etdiyini bildirib.